Salam dostlar, bugün yeni video ile karşınızdayım. Qələm atmaq yarışı oynayırıq və qardaşımla. Salam dostlar, mənim adım Məhəmməd Əhmədzadə və biz qələm atmaq yarışı. Bu qələmdir, adi, oynayırıq, atacaq. Başlayaq. Alınmadı. Bunun biraz axır. Kusura bakmayın. Gördünüz, əsaslılar. Hələ əlimdə telefon var. Mənə yaxın. Oydu, otdu. Haydi. 3-2 də. 2-1-nə 3-2. 2-2. Murad Əhmədzadə qol vurdu. Məhəmməd alınmadı. Murad 3-2. Məhəmməd. Birinci kim başlamışdı? Sən. Ya. Üç kiri, çoxdur. Məhəmməd atdı, 3-3. Dörd, üç. O, 5-4. Yox, 4-4. Hə, 4-4. Ucundan döndü, kalbim döndü. Beş, dörd. Tez tutaraq. Beş, beş. Altı, beş. Altı, altı. Yedi, altı. Yox, altı, altıdır. Yedi, altı. Az qalmışdı. Səkkiz, altı. Səkkiz, altıdır hələ çox. İçindən döndü. Ayda, o nə idi, o nə idi, o nə idi? O nə idi? Ver, ver. Dokuz, altı. Uduruq. Dokuz, yeddi. Uyudu, içindən döndü. At. On, yeddi. Məhəmməd, atsan. Olsun, uzudur Məhəmməd. Bunu da atsın, onu seçin olmur. Elə bilə at. Hə, uzudur. Dostlar, qalib. Murad. Bax, Məhəmməd də videolar çəkir. Bizlə Məhəmməd də videolar çəkir. Məhəmmədin bəzi videoları var. Məsələn, indi FIFA Mobile 2. Hangi FIFA Mobile? FIFA Mobile'in bölümləri çox gələcək. Minecraft-ı videosu çəkmək fikrindəyik, amma onu sildik. Çünki biraz telefon biraz nasaz olurdu. Məsələn, Silitian IO oyunu var, onu da bəlkə çəkdik. Nə belə verəm bu tərəf. Free Fire çəkdik. Free Fire da çəkə bilərik, PUBG də çəkə bilərik. Yəni belə oyunu çəkirik. Clash of Clans az çəkmişik. Onu biraz çəkəcəyik. 2 dənə oyun, 2 dəfə çəkmişik. Az çəkmişik biraz.
Amma yenə gələn videoya qədər görüşəndək kanalıma abunə olmayı unutmayın. Və bəyənin. Videoları bəyənin. Bəyənin. Elə az YouTuberlər var ki, Azərbaycanda. Biri məbir ingiliscə danışır. Biri türkcə danışır. Biri rusca danışır. Ha. Amma mən Azərbaycan dilində danışıram. Çünki mən Azərbaycan. Mən xoşum gəlmir ki, belə Azərbaycanlı olub Yəni, özümü, məsələn, başqa insan, başqa xarici insan kimi tanıdım insanlara. Bəzi insanlar rusca, ingiliscə danışır ki, onun... Mən türkcə biraz, türkcə də danışa bilirəm. Amma biraz, belə də, yəni, öz dilimlə rahat danışıram. Kanalım var ki, olun, biz gələcəkdə yaşay, yaxşı bir YouTube kanalı ola bilərik. Gələn videoya qədər görüşənə dək. Abunə olsaq, laqqa.